Azərbaycan Respublikasının Gənclər və İdman Nazirliyinin təşkilatçılığı ilə istedadların hazırlığı laboratoriyası 3-cü Beynəlxalq Olimpiada qaliblərinin mükafatlandırılması mərasimi baş tutub. Layihə Azərbaycan Respublikasının Prezidentinin sərəncamı ilə təsdiq edilmiş. Azərbaycan gəncliyi 2011-2015-ci illərdə dövlət proqramında yeniyetmələr və gənclər arasında elmə marağın artırılması məqsədi ilə həyata keçirilib. Bu layihəyə 10 mindən artıq gənc qatılıb. Yeniyetmələr arasında dəqiq və təbii elmlər, eləcə də texniki sahələri üzrə mükafatlandırma olub. Yarışmada birinci dəfə iştirak edirəm və birinci medalla görüldüyüm. Yarışma maraqlı idi, beynəlxalq səviyyəli idi. Burada ölkəmizi təmsil etmək məsuliyyətli bir iş olduğundan düşünürəm ki, birinci medal almaq da yaxşı bir şeydir. Yəni ölkəmizi layiqincə təmsil edə bildim. Və artıq üçüncü ildir ki, bu beynəlxalq statusuna keçirilir və bu ilki yarışmada Azərbaycanla əlavə olaraq 10 ölkədən, yəni 8 müstəqil dövlətlər birliyindən və Gürcüstan, Estoniya olmaqla məktəblər iştirak etdilər.